Hər vaxtınız xeyir, reklamış kanalının izləyiciləri. Nərmanov rayonu Təbriz küçəsindən salamlayırıq sizi. İki otağa düzənmiş, super təmirli, yeni təmirdən çıxmış ekskluziv bir variant təqdim edirik sizə. Mənzil 73 kvadrat ölçüyə malikdir. 15 mərtəbəli yeni tikili binanın 7-ci mərtəbəsində yerləşir. Təmir zamanı olduqca bahalı, keyfiyyətli və zövqlü materiallardan istifadə edilib. Hal-hazırda koridor hissəsini görməkdəsiniz. Klasik təmir sevənlər üçün ideal bir təmiri var mənzilin. Bahalı dartma tavanlardan, otaq qapılarından bütün aksesuarlar və divar kağızları döşəmədə keyfiyyətli materiallardan istifadə edilib. İlk öncə qonaq otağından başlayırıq. Koridor hissənin gördüyünüz döşəməsi granit isti döşəmədir. Otaqlar, yataq otağı və qonaq otağında isə keyfiyyətli palat parketdən istifadə edilib. Qonaq otağında da tavanda dartma tavan işləmələrdən və divarda güzgü və gips əl işlərindən istifadə edilib. Hal-hazırda TV stendinin arxasını görürsüz, TV-nin arxa hissəsini görürsüz. Buradan isə birbaşa keçidimiz var mətbəxə, onu da təqdim edəcəm sizə. Bir balkonu var ayrıcə mənzilin. Mənzilin ideal proyekti var, ölçüsü geniş olduğuna görə iki otağa düzəlməyə heç bənzəmir. Yəni yataq otağı, qonaq otağı, mətbəx, koridor, sanuzel hamısının kifayət qədər ideal ölçüsü var. Mənzilin mətbəxini görməkdəsiz hal-hazırda, keyfiyyətli mətbəx mebelindən istifadə edilib. Buranın da döşəməsi koridorda olduğu kimi granitdir. Yerdəki granitdən mebel arası kafel əvəzi də yerdəki granitdən istifadə edilib. Bütün aksesuarlar quraşdırılıb, mətbəx mebelinin sadəcə soyuducu və paltar yuyan qalıb burada quraşdırılması. Rahatlıqla yemək masası da yerləşdirə bilərsiniz, geniş ölçüsü var. Balkonunu da təqdim edirik sizə, mənzilin istilik sistemi kombidir. Kombi də burada quraşdırılıb, qaz sayğacı buradadır, işlək vəziyyətdədir kombidə. Radiatorlar, bir daha qeyd edirəm, bütün aksesuarlar mənzildə tam olaraq quraşdırılmış vəziyyətdədir. Mənzilin sanuzelini də təqdim edirik sizə. Burada da tavanda dartma tavandan, divar və döşəmədə keyfiyyətli kafel və granitlərdən istifadə edilib. Duş kabin, moydadır, suşilka, bütün aksesuarlar, duş aksesuarları hamısı quraşdırılmış vəziyyətdədir. Son olaraq isə mənzilin yataq otağını təqdim edəcəyik sizə. Məlumatlarımı bir daha xatırladım. Nərmanov metrosu yaxınlığı Təbriz küçəsi su sonası Şadlıq evinin yanında. Yeni istifadəyə verilmiş keyfiyyətli və prestijli binanın 15 mərtəbəli yeni tikilinin 7-ci mərtəbəsində bir otaqdan iki otağa düzəlmiş 73 kvadrat ölçülü bir mənzil təqdim etdik bugün sizə. Mənzildə təmirdən sonra yaşayış olmayıb, keyfiyyətli və zövqlü təmiri var mənzilin. Mənzilin start olaraq təyin edilən qiyməti 145 min manatdır. Real alıcılarla indirim nəzərdə tutulur, ev sahibi ilə qiymət razılığı apara biləcəksiniz, qiymət danışıqları apara biləcəksiniz. Mənzil haqqında bu qədər.